Yanım. Aşağı topu. Bak. Gözlük. Ayakkabının altına topu yıkıyor. Gel be, gel mi daha? Gel yine. Gel. Kapını kesen de ayağının altına bak. Xahiş edirəm. Əskərov Firavan və Maylov Bəxtiyarın xatirəsində bir dəqiqə sükutlə yad edək. Sağ ol. Qalxın. Mən Quliyev Vəli, 5-ci taburun 14-cü bölünün komandiri və bunlar da mənim tarix yazan qəhrəmanlarım, şəhid atası. Bunlar sizə görüşə gəldi. Hamı salam deyirəm, gördüm nə qədər çətindir, mən sığın balaraq, yanınızda tanışmaq. Bəli, bizim bu şəhidlər gördüm, öz bağımsız aslanlar, canlarından keçdi ki, siz körpə balalar, Firavan azad yaşayasınız. Allah sizləri saxlasın. Allah dünyamıza sülh və qərar eləsin. Bir daha müharibə olmasın. Heç bir ana ata sızlamasın. Körpələr atasız qalmasın. Sağ olun sizlərə qalın. Sağ olun ki, bizim bu şəhidləri belə qiymətləndirirsiniz. Çox sağ olun. Heç vaxt yaddan çıxarmıyor şəhidləri. Ola bilsin, yol bir vaxt olmayacaq bu həyatda. Sizlər bu şəhidləri unutmayın. Tüm şəhidlər bizim balalarımız, qardaşlarımız. Sağ olun, var olun uşaqlar. Allah sizi qorusun. Bəli, bu şəhidlər sizlərdən tərcanından keçdilər. Sağ olun. Maylo Bəxtiyar. Əliyev Vahid. Bağırzadə Maxsum. Abbasov Murad. Burada. Hadiyev Raqib. Cəfar Əşki. Burada. Allahverdiyev Samir. Burada. Hüseyin Ehtiram. Burada. Bənzadə Kamran. Burada. Hüseyin Zadə Murad. İbadzadə Zabir. Burada. Şirinov Orxan. Burada. Həsanov Elvi. Burada. Əmrəslanov Amin. Burada. Cəfarov Ayxan. Burada. Rızaev Bilal. Burada. Rəhimov Turan. Burada. Əhmədov Xəyal. Burada. Məmmədov Natiq. Burada. Qatayev İntizam. Burada. Novruzov Elvi. Burada. Şükürov Azər. Burada. Abdullah Müsal, Məmmədə Məhəmməd, Quliyev Məhəbbət, Həmzə İbarif, Məlçov Nurlan, Mahmudov Ehtibar, Əskərov Firavan, Şəhidlər ölməz, vətən ölməz! Qaradağ bizimdir, Qarabağ sağ olun. Şöyle diyenler varsa bir. Kolay gelsin. Ziyaden Allah. Salam.
qəhrəman. Daşaltıda düşmənə qan utduran qəhrəman. Sən bu xalqın əbədi xatirində qalmısan. Şanın göylərindən cənnətə yol salmısan. Salmısan ürəklərə sonsuz məhəbbət şəhid. Bu yalancı dünyada mütləq həqiqət şəhid. Elə bil ki, Babək sən yağı döyüşlərində, Qarabağ savaşında, Şuşa döyüşlərində. Canla zarafat olmaz cəsarətin bəllidir. İndi sənin çəkmələrin alana təsəllidir. Təsəllid atana təbəssümlü şəkillər. Səni xatırlayacaq gələcəkdə nəsillər. Sən şəhidsən, şəhidilik əbədilik deməkdir. Vətənə sarılmaq da bir məhəbbət deməkdir. Mən də şəhid olardım o məndən başlasaydı. Sənə tanrı deyərdim oğul, tanrı bağışlasaydı. Sağ ol oğlum, salamat qal. Salam deyərsən şəhid qəhrəmanlara. Qayalara dırmadım, Şuşa dağlarına. Ben əcəldən beridir, hür yaşadım, hür yaşarım. Hangi çılgın bana zincir vuracak mühteşarım. Arkadaş, yurduma alçakları uğratma sakın. Spirit gövdeni dursun bu ayarsız zatın. İzin ver gözünün yaşını silip. Bir daha ağlama şehit anası. Tökme yanağına göz yaşlarını. Derbini dağlama, derbini dağlama şehit anası. Şehitler mesuttu, nurdu, ziynetti. Susmayan vicdandı, koşan gayretti. Ahı, ahı şehitlerin yeri cennetti. Ona yas saklama, ona yas saklama şehit anası. Şehit mezarları pirdi ocaktı, vətən torpağında yanan çırağdı. Şehitler ölmeyip, şehitler ölmeyip diridi, sağdı. Ağlama, ağlama şehit anası. Ağlama, ağlama şehit atası. Ağlama, ağlama şehit övladı. Ağlama, ağlama şehit kardeşi. Ağlama, ağlama şehit bacısı. İlahi, bu qadın nə qəribədir. Bir ölüm bir canı xilas eləyər. Vətənə uğrunda can verənlərə yaradan cənnəti miras eləyər. Hər kəsə bəyandır bu ki həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl layla deyib ki bu qədər icidin yuxusu gəlib. Bugün şəhadətə yüksəlmişəm mən. Təki bölünməsin qoy ana vətən. Ruhum sizlədir, köçübdür bədən. Qoymadım düşməni girsin yurduma. Fəxir elə oğlunla, ağlama ana. Şəhidlik əlcaz zirvədir, inan. Bunu təsdiq edib müqəddəs quran. Mən o əl çatmaz zirvədə duran. Cənnəti bəxş edib Rəbbin quluna. Fəxir elə oğlunla, ağlama ana. Qan töküldü, oldu dəhşət. Verdicə necə şəhid. 44 günümüz oldu müsibət. Qaldı yadda bu səs səda. Bəxtiyar əli etdi canını fəda. Bugün şəhadətə yüksəlmişəm mən. Təki bölünməsin, qoy ana vətən. Ruhun süzərlə köçüb bədən. Qoymadım düşməni, gəlsin yurduna. Fəxr elə oğlunla, ağlama ana. Şəhidlik ən uca zirvədir inan. Bunu təsdiq edən müqəddəs Quran. Mənəm o əl çatmaz zirvədə inan. Cənnəti bağış edən Rabbim quluna. Fəxr elə mənimlə, ağlama ana. Qatil gülləsinə qurban gedərkən, gözünüz sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir bəhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölmünü kamına çəkdi şəhidlər. Tarixi yaşadıq diləyimizdə, bir yumruğa döndük o gecə bizdə.
döyüş başlarken vətən çağırdı. Hava qara bulutlu, yağış yağırdı. Ailənlə vidalaş, getmək ağırdı. Getdi vətən uğrunda igid şəhidlər. Düşməni məhv edib torpaq alanlar. Aldığı torpaqda cana qoyanlar. Günlərcə pusquda sus qananlar. Yaraq pusquyu məhv etdi şəhidlər. Torpaq həsrətindən çoxu qocaldı. Düşməni məhv edib Qarabağa aldı. Şəhidlər zirvəyə onlar ucaldı. Ucaldı zirvəyə igid şəhidlər. Şəhidlərin ruhu qarşısında baş əyirik. İxtiyar ata, sən bugün oğula toy eləməyə əvəzinə edirəsə, onun özürüm deyək. Hal-hazırda burada olan şəhidlərin ruhu qarşısında, Firavan və Bəxtiyarın ruhu qarşısında baş əyirik. Siz bizim hamımızın valideynisiniz. Çox ağırdı. Dəli. Gel, sen götürsün içeri. Ben yok. Hacı uşağı, uşağları içeri aparmıyor. Buraya geldi. İslam'ın bayrağı kimi Azerbaycan'ın bayrağı, Türkiye'nin bayrağı həmişə uzaq olsun. Bizim ali başkanlandırımız ilham eləyib dünyamıza, xalqımıza, ölkəmizə çox gözəl. Allah bir de bizim ordumuza kan göstermesin. Düşmənlərimizin üzərinə Süleyman Peyğəmbərin qoşunu göndərsin. Əbabil quşların göndərsin. Xudavənd aləm Allah. An verdirəm özü bir də birigə xatirinə. Bu körpə balaların bir də zirehləri qan görməsin. Ordumuz qan görməsin, səngərlər qan görməsin. Allah dünya durduqca bizim ali baş komandırımız İlham Əliyevə Azərbaycana çox görməsin. Yanının xanımı ilə, balaları ilə. Bizim xalqımıza onu çox görməsin. Amin deyir. Şəhidlərimizin xudabənd aləm Allah tökülən nahaq qanı hörmətinə analarımıza səbir versin. Atalarımıza, bacılarımıza, qardaşlarımıza səbir versin. Allah sizi qorusun. Allah Azərbaycan xalqımıza var eləsin. Amin, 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 amin. Bizə kömək edənlərə həmişə dərdimiz kömək olsun. Amin, amin, amin. Allah sizin yaşamınızı amin. Öfənlər. Amin. Şəhidlərdən rəhmət olasın inşallah. Sən başınıza dönərəm, gözünüzün yaşı mən fəda. Allah Taala Xudabənd aləməli, mən balalarım, üzr istəyirəm, bircə kəlmə sizlərin icazə alıb bir söz demək istəyirəm. Mən 2 il bundan qabaq, 3-cü ilin içində Məkkədə olmuşam, orada bir dənə Kəbədə. Mədinədə. Hüseyin Nurlu. Bilmirəm kapitanı kimdir. Ondan bir yerdə olmuşam. Mən onu televizorda izləmişəm. Müharibədə də iştirak edir. Ondan bir Kəbədə və Mədinədə. Soğuzda olan İmam Həsən bağında mən Allahdan bayrağını uzalmağını istədim. Necə də bizim ali baş komandırımız. Dedi Allahdan mən istədim Kəbədə. Allah. Mənim atamın vəsiyyətini yerinə yetirir. Bizim də Allah dualarımızı bala 2 il ərzində
qəbul elədin. Allah bala sizə dəyməsin. Allaha and verirəm Kərbəla müsibəti xatirinə. Bir də bizim ordumuz qan görməsin. O İmam Hüseyn əleyhissalam qılıncı qınından çəkəndə onda ayə gəlir. La həvlə və la quvvətə illə billahi əliyyül əzim. 44 gün ərzində and olsun ilahiyə, mən baş yastığa qoymamışam. Mən bu Kəbə hicabı ilə ayə yazıb göndərmişəm olaraq. Allaha and verdirəm. 124 min peyqəmbərlə hürmətlə. Qurana xatir başından keçər. Hüseynə xatir. Bir də bala bizim ordumuz qan görməsin. Bütün ölkələrə Allah sabitdin gilsin. Bu əmin amanlığı Xudavəm də alım Allah bizə alınmasın. Bu günümüzün güzaramızın qabağında bizim şəhədlərimiz. Onların analarından, atalarından, bacılardan, qardaşlardan üzr istəyirəm. Allah qazilərimizə də şəfa versin. O səngərdə gedib döyüşdülər, gəldilər. Qorxulu ürəklər var. Allah o ürəklərə sabit edilsin. Allah bu balalarımızın əlindən bu amin amanlığı almasın. Nə qədər bizim prezidentimiz var. And olsun ilahi. Mən Allahdan deyirəm ilahi. Mənim ömrümə iki gün qalıbsa, mənim iki gün ömrümü mənim Ali baş komandir İlham Əliyə vəfətlə. Çox ki bizim yaşamamız onların səbəbindən. Allah bala sizə dəyməsin. Bala o Hüseynə xatir. İmam Hüseyn əleyhissalamın xatirinə zirihiz qan gəlməsin bala. Amin, amin, amin. Rəbbəna atıb dünyəsə nadil mülafatən əzabən əlif. Həsənatil vaxiyyən əzanna ver ya ərhəmən rahimən olan Allah. Amin, amin. Həsbi Allah təvəkkül əti, Allah və niməl vəkil. Allah vəkildir, gözəl vəkildir, görəndir, biləndir. Siz bura gəlmişdiniz, sən gəlmişsiniz. Gəl keç bura. Hüzurlu hesab eləyirlər. Allah şəhərdə yanda bir dəfə gəlsək, uzaq yoldan gəlmişə qoy layiqlı olsun. Otur, otur. Siz de orada yaşayın. Açkını vursana. Var olun, var olun. Size sağ olun. Kahraman analar, Allah sizlere bizim başımızın üstünden eski eylemesin. Allah sizlere hemşe var eylesin. Allah bizleri sizin yüzünüze ağ eyleyen eylemesin. Allah sizleri ne bileyim, daima yaşasın. Burada eziyet çekip bizim kamera çeken kardeşlerimizden onlara derler dövüşün görünmeyen kahramanları. Allah o görünmeyen kahramanlar sağlar. Çünkü ben özüm de dövüşün görünmeyen kahramanlarından. Ah, teğretiyi biz. Biz kim ise de siz şehit anaların karşısında. Bir dakika, sizin buradan ötürü valla Allah sizi hemşe var etsin. Amin. Amin. Başınızın üstüne isteyelim. Aminler için çok adım ben başına. Amin diyor. Bugün Azerbaycan toprağının her bir region alında şehitlerimizin anını göreceğiz. Azerbaycan oğulları bugün bütün dünyaya sübut etti ki Azerbaycan anaları elə bir oğullar dünyaya gətirib ki, hər biri gitdi. Şükür çünki analarımız özü qəhrəmandır. Çünki Azərbaycan analarının namusu, qeyrəti, həm də qüdrətli bir xalqın törəməsi olan analardır bunlar. Bizə irsimizdən qalıb. Biz Babək, biz Beyrək, biz Nəbi, biz Köroğlu nəslindənik. Bizim Polat Həşimov kimi, mübariz kimi oğullarımız var. Və bu oğulları bu torpağa bəxş edən məhz siz analarsınız. Allah sizdən razı olsun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bəli, anam da bir yaxın qeyd elədi. Azərbaycan Respublikasının Ali Baş Komandanı Cənab İlham Əliyev böyük bir siyasətçinin davamçısıdır. O, Ulu Öndər dərsi keçib. Ulu Öndər məktəbini keçib. Və o, bu xalqın sevimlisi, xalq da onun sevimlisidir. Bilirsiniz ki, o, neçə illərdir, 30 ilə yaxın olan torpaqlarımızın işğaldan azad olunmasını sülh yolu istəyirdi. Çünki istəmirdi ki, analarımızın gözü yaşlı qalsın. İstəmirdi ki, oğullarımız şəhid olsun, qan tökülsün. Bütün dünyamız sülhə çağırırdı ki, bu mübarizəni sülh yolu ilə həll etsin. Lakin erməni faşistləri, onlar çirkin əməllərindən geri qalmadılar. Və məhz
Ali başkomandarımız o vaxt xalqına müraciət elədi. Artıq zaman yetişir. Mənim əziz xalqım, gəlin dəmir yumruq kimi birlikdə düşmənlərə öz yüzümüzü göstərək. Xalq el birliyi ilə dəmir yumruq kimi Ali başkomandarın ətrafında sıx birləşdi və bütün dünyaya bu xalq öz birliyini göstərdi. Və mənim əziz xalqım, əziz analarımız, əziz bacılarımız, gəlin bu dəmir yumruğu ənənə olaraq əbədiyən tarix boyu yaşadalım. Gəlin bir daha bizim birliyimizi kimsə ağır ayırmağa cürət etməsin. Bu xalqın birliyini görən düşmən bir daha bizə müharibə elan edə bilməz. Çünki onlar artıq qorxdular və bildilər ki, bu xalqın birliyi qırılmazdır. Və Nəcibə xanım buradadır bugün. Bizim Qadınlar Şurasının sədridir. Demək olar ki, o da bizim kimi bütün şəhid anaların gəzir, yoxluyur, rayon rayon, kənd kənd şəhid analarının yanında olur. Qazilərlə görüşlər keçirir. Çünki o da bir qəhrəman anadır. Çünki o anadır. Analar bilir ki, analar, ana bala itkisi nə deməkdir? Bala acısı nə deməkdir? Əziyyət çəkib bala böyütmək nə deməkdir? Sözü verək Nəcibə xanıma. Əziz Hamınızı salamlayıram. Şəhid anaların əllərindən, ayaqlarından öpürəm. Qarşılarında baş əyirəm. Əziz analar, siz bugün bizə evlatlarınızı verdiniz. Vətənimizə, xalqımıza, öz qanları ilə, canları ilə tarix yazdılar. Mən o qədər çətin bir işdə işləyirəm ki, 90-cı ildən bizim ən birinci şəhid bizim şəhidlərim olur. Naxçıvanda ilk şəhidimiz 6 balasına baxmışam və o gündən bu günə zaman vaxtından indiyə kimi şəhid ailələrin yanındayam. Şəhid ailələrinə, analarına öz maddi mənəvi dəstəyimi həmişə əsirgəmirəm. Mən təkəm 3000 dənə şəhidimiz var. Birinə qaçıram, ofisi qalır. Naxçıvandan gəlmişəm axşam, Bakıdan gəlirəm. Yəni, kimsə anım gününə gələ bilməmişəm, məni üzrünü saysın ki, başqa vaxtı gələcəm, onu çatdırmaq olmur. Bugün 4 dənə şəhidimiz var Sabirabadda. 44 günlük müharibədə bizim Sabirabadımız 44 dənə şəhid verdi. O şəhidlərin ruhları qarşısında baş əyirəm. Allah analarına, atalarına dözüm versin. Həmişə analarına dözüm versin. Axşam bizim bir məclisimiz var idi. 4 saat o məclisdə ata ağladı. Mən dözə bilmədim. Mən axşamdan da bir kütürə yiyəmirəm. Biz analar deyirik, analara qurban olur. Amma atalarımızı da yaddan çıxasmayan. Atalarımız ağlayanda dünyam dağılır. Allah bütün atalarımıza səbir versin. Bizim Mərziyə xanımımız, bizim bəxtiyarımızın anası bu gün vətənə xidmət edirəm. Mənim bəxtiyarım yaşayardır. Mən bunu bəxtiyarıma yaxasına taxardım. Mən hər şəhid anasına belə bir medal verəndə mənim həyatım dayanır. Mən də 27 yaşında toysuz, xonsasız qardaş bastırmışam. Amma o belə bir zirvədə deyil. Siz analar, siz arasında baş əyirəm. Əliyəkbərin anasından əvəz olsun. Onların hamısı zirvədədir. Biz onlara çata bilərik. Cənnətli cənnətlidir. Bu zirvədə olmadılar, o zirvədədirlər. Mərziyə ana, sənə qurban olum. Sağ ol. Evladı ilə, evladı gözəl bir xalqımıza evlad bəxş edir. Şəhid analarına bir gürültü alqışlar xahiş edirəm. Bizim anamıza ona görə ki, bu medalı təqdim edirəm ki, bizim anamız layiqli evlatdır. Vətənimizə, xalqımıza ona elə bir tərbiyə verir ki, o baxmayın, önümdən qorxmayın, başım deyil ki, önümün üstünə gedir. Ona görə bunu alnından yatıraq, elə onu böyüdüm. Hər ananın işi deyil belə onu böyütmək. Qarşısına baş əyirəm, sağ ol ana. Və çox çətin olsa da bizim bəxtiyarımıza fəxri fərman verir. Mən Azərbaycan üzrə şəhid ailələrinə yardım edirəm. Bunların müdafiəsini istimai görəyirəm.
və qadınlar üçün son səhvləyəm. Biz 90-cı ildən bu işi yerinə getirdik və çox şükür ki, sizin prezidentimiz bizi 14 ildə dəstəkləyib, biz hükümət səviyyəsində onun sərəncamı altında işləyirik və bəxtiyarımıza verilən o fərqli fərmanı çox təəssüf ki, anasını verilir. Ana, məni bağışla. Allah soldatlara, şəhidlərə rütbə verən prezidentə, onu sürət cəmiyyətlərə ömür bir son bir qədər qiymət. Həmişə maddi mənəvi Allah səbir versin, Allah gözün versin, Allah xalqımıza da can sağlığı versin. Bizim prezidentimiz demişəm, gəmir dumur altında sürdürəcək. Bu gün mən Sabirabadda nə gördüm? Sabirabadda nin anasısınız. Azərbaycan analarının dilindən deyirəm. Biz analar sizin qarşınızda baş əyirik. Allah sizə səbir versin. Səbir şəhidlərinizə rəhmət eləsin. Qazilərinizə Allah can sağlığı. Qara savaşlarına yenə deyirsən. Sağ ol sana qədər. Ay ana, bircə bunu bil ki, sən tək deyirsən. Oğluna yer tutur, göy tutur yası, başını uca. İndi gəlirəm mərhələ